insanları təbliğ vasitəsilə bu məsələlərdən çəkindirəcəyinə mən inanmıram. İnsanlar özləri reaksiya verməlidirlər bu məsələyə. Üç rayonu bir günə aldı, beş rayonu azad elədi. İnsanlar özləri anlamalılar ki, bu situasiyada nə şişir bilib, nə şişir bilib. Televiziyalar xəbər yayımını aşırı dərəcədə subyektifləşdirirlər. Mən televiziyalarda ümumiyyətcə bu tip xəbərlərin belə deyək, kifayət qədər açıqlandığını sezmirəm. Ümumilikdə mən ona gəlib deyə bilərəm ki, bizim üçün ən prioritet mövzu odur ki, insanlar informasiyanı doğru almaq istəyirlərsə, görmək istədiklərini yox, real faktlara əsaslanmalıdır. Məsələn, biz fəaliyyətimizi necə qurduq? Biz Müdafiə Nazirliyinin rəsmi xəbərlərini yayımladıq. Çünki mən bu mövzunun nə qədər həssas olduğunu qapıram. Və mən burada Qarabağ mövzusu ilə alver predmetini çevirmək istəmirəm. Yəni, bu insanlar ki, bir vətəndaş ki, Qarabağın alver predmetini çevirir, orada IP yığmaq istəyir, o sayta heç girməyə ehtiyac yox. Ona görə də mən düşünürəm ki, burada əsas mövzu olmalıdır ki, biz özümüz ayıq olaq. Ayıq olsaq, inanıram ki, tamamilə fərqli bir nəticə ortaya olacaqdır. Bir də bu məsələdə Qarabağda gedən hərbi əməliyyatlar zamanı şəhidlər verdik və çoxumuz deyirik ki, bu qədər şəhid qurban verdik, amma Qarabağı hələ də azad etməmişik və hətta səsləndirilir ki, bu qədər şəhid verilməsinə baxmayaraq Qarabağı bizim bugün azad edə biləcək fürsət əlimizə düşmüşkən biz atəşkəs elan etməməliydik. Necə düşünürsünüz? Həqiqətən də bu ruh yüksəkliyi ilə biz Qarabağı ala bilərdikmi? Yoxsa bu ruh düşkünlüyü yaratmaz mı ki, biz dayandırdıq, bu qədər şəhid verdik və növbəti dəfə əlimizə belə bir fürsət düşəcəkmi ki, insanlar arasında bu ruh yüksəkliyi yəni aşağı düşməsinə şərait yaratmayacaq mı ikinci dəfə bizim Qarabağı almaq istəməyimiz? Ruh yüksəkliyinin olması müharibənin gedişatında bir neçə faktordan biridir. Amma bir də beynəlxalq konyunktura var. Yəni, düşünəyin ki, hərbi əməliyyatlar davam etsin. Nəticəsi xarici müdaxilələr ola bilər. Bir çox amillər ola bilər. Biz insanlar bu mövzuya o qədər həssas yanaşırlar ki, obyektiv təhlil aparmağın özü bu dəqiqə çox çətindir. Həmən insanlar ruh yüksəkliyini əlbəttə qorumaq lazımdır və bunun aşağı düşməsinə bir mənalı qaydada imkan vermək olmaz. Çalışmaq lazımdır ki, bu enerji Azərbaycanın milli mənafeyinə yönləndirilsin. Ancaq müharibə davam etməlidir mi? Yoxsa bu indiki alınan qərar doğrudur mu sualına gəlincə, mənə elə gəlir ki, bu sahədə heç bir ekspert danışa bilməz. Çünki o, yetərli informasiyayla malik deyil. Biz danışıqların ancaq xəbərlər bölümündə olan hissəsinə bələdik. Pərdə arxası söhbətlərdə, beynəlxalq konyunkturanın bu məsələyə münasibətindən xəbərsizik. Heç bir praktikada da dövlət idarə etməsində də o informasiyaların ictimaiyyətə təqdim edilməsi kimi bir ənənə olmuyordu. Amma çox ağır praktikalar var. Məsələ, Gürcüstan praktikası. Hərbi əməliyyatlar davam etdi, həqiqətən çıxınfaliyaya girildi və s. Nəticəsi katastrofik oldu. Osetiya, Abxaziya, Rus qoşunları girdi. Yəni, bu mövzu elə bir mövzudur ki, burada milyonlarla insanın taleyi həll olunur. Burada bir ölkənin taleyi həll edilir. Ona görə bu mövzuya fikir bildirmək üçün gərək yetərli dərəcədə informasiya malik olur insanlar.
mən belə bir informasiya, yəni xəbər saytları, informasiya məkanının xaricində malik olmadığım üçün bu mövzuya fikir bildirmək doğru hesab etmirəm. Əziz səhifə izləyicilər, xatırlatmaq istəyirəm ki, bugün Qarabağ savaşı, müharibə yoxsa sülh mövzusunda müzakirə aparıq və qonağımız Milli Fikir Mərkəzinin sədri tatiz.com internet qəzetinin təsisçisi Şəhriyar Məcidzadədir. Suallarınızı onların vasitəsilə bizə ünvanlaya bilərsiniz, biz onu səsləndirəcəyik. Mən istəyərdim səhifə izləyicilərinin suallarına da müraciət edək. Burada bir nəfər sual verir, etatizm nədir, məqsədi nədir? Siz dəfələrlə bunu açıqlamanıza baxmayaraq, gördüm, insanlar üçün çox maraqlıdır. Etatizm nədir? Bunu istəyərdim canlı. Etatizm dövlətçilik ideyasıdır. Bəzi insanlar, xüsusilə də qərəzlə yanaşan və ideoloji olaraq yetkinləşməyən insanlar dövlətlə hökuməti ayırd edə bilmir. Dövlət ideologiyası bu günləri Azərbaycana birinci dərəcəli lazım ideyadır. Ona görə ki, Azərbaycan müstəqilliyinin ilk illərindən etibarən işğala məruz qalıbdır, təzyiqə məruz qalıbdır, iqtisadi problemlərə məruz qalıbdır və biz çox ağır sınaqlardan bu dövlətçiliyimizi qoruyub çıxartmışıq. Bu günləri biz bir mənalı qaydada əsaslanacağımız ən böyük amil dövlətçilikdir. Bu günləri Azərbaycanda fəaliyyət göstərən müəyyən qruplar var. Bu qruplar müxtəlif cəmiyyələrə xidmət. Və təəssüf ki, bizim ölkəmizin vətəndaşları da bu işdə vasitəyə çevrilirlər. Sosializm deyir ki, mən sosial dövlət quracağım. Biz zaten o cəmiyyətin içərisindən çıxmışıq. Ancaq mən digər bütün ideologiyalara proletariyatın baxışı ilə baxdığım üçün hamısını inkar edirəm. Liberalizm deyir ki, mən azad iqtisadiyyat dövləti qurulmasını istəyirəm və belə bir prosesin bizim sərhəd boyu ərazilərdə həm sərhəd olduğumuz ölkələrlə, hansı ölkələrlə sərhəddə olduğumuzu yadından çıxarır. Məsələn, çıxarır ki, bizim şimal qonşumuz Rusiyadır və böyük kapitala sahibdir. Elə sahələr var ki, xüsusilə də dövlətin təhlükəsizliyinə aid olan sahələr, məsələn, o sahələrin özəlləşdiriləcəyi təqdirdə hansı nəticələrə gəlib çıxarılması barəsində heç bir fikir yoxdur. Və yaxud digər ideologiyalar. Bütün bunların hamısına istər iqtisadiyyatına, istər sosial siyasətinə, istər diplomatiyasına, istər təhsilinə, istər ordu quruculuğuna, tamamilə fərqli bir baxışla baxan məhz etatizm. Etatizm dövlətin mütləqiyyətinə inanmaqdır. Dövlətin vətəndaşın hüququnun təminatçısı olması və vətəndaşın da dövlətin təhlükəsizliyinin qarantiyasına çevrilməsi deməkdir. Bu çox ciddi etimad konsepsiyasıdır. Tərəddüdsüz etimad. Hüquqi dövlət vətəndaşı daha ayıq olmağa tətikləyir. Və daha ayıq olan vətəndaş isə öz ölkəsinin intellektual yatırımı da əslində qalsa. Və biz bu ideyayla çıxış edəndə əsas məqsədimiz də bu. Bu regionda, regionun təhlükəsizliyi baxımından Azərbaycanın dövlət təhlükəsizliyi, müstəqilliyi və ərazi bütövlüyünün təmin olunması əslində bütövlükdə Zaqafqaziya regionunun tamamilə təhlükəsiz bir mühitdə yaşamasını dəlalət edir. Ona görə də bütün bu baskıların hamısı Azərbaycanın üstünə gəlir. Bütün bu təzyiqlərin hamısının mərkəz tərəfi Azərbaycandır. Ona görə də etatizm Azərbaycan mərkəzli, Azərbaycanda yazılan, Azərbaycan gəncliyi tərəfindən öz dövlətçiliyini mənimsənilməsi anlamı daşıyır. Dövlətin mütləqiyyətinə,
Yəni bu günləri Azərbaycan vətəndaşlarının Qarabağ mövzusunda nə qədər kompromissiz yaxınlaşmasını göstərməsi bütün xalqı böyük bir yüksək əhval ruhiyə köklüyübsə, eyni anlam həm də Azərbaycanın dövlət müstəqilliyinin, ərazi bütövlüyünün, ümumiyyətlə, suverenliyinin kompromissiz anlaşılması demək. Və bu günləri tam məsuliyyətlə deyir. Etatizmə qarşı olan hər camiyə, bütövlükdə Azərbaycan dövlətinə, dövlətçiliyinə, Azərbaycanın bayrağına düşmək.